Qəpik boyda olan bu balaca GPS cihazı vasitəsilə istədiyiniz hər bir şeyi məsafədən asılı olmayaraq izləyə bilərsiniz. Bu cihaz universaldır, həm iPhone-lara qoşa bilərsiniz, həm də Android telefonlara. Qoşulma qaydası da çox sadədir. iPhone-a qoşmaq üçün telefonda Bul tətbiqinə daxil oluruq. Burada isə cihazların bölməsindən digər cihazları əlavə et bölməsinə daxil oluruq. GPS cihazının düyməsini basdıqdan sonra isə avtomatik olaraq telefonun ekranına gəlir və bağlan düyməsinə basaraq cihaza bağlanırıq. Bağlandıqdan sonra isə məsafədən asılı olmayaraq istənilən yerdən cihazı xəritədə izləyə bilirsiniz. Android telefonlara qoşulma qaydası da eyni formadadır. Bu cihazı internetə qoşmağa və ya içərisinə nömrə qoymağa ehtiyac yoxdur. İçərisində balaca batareyası var və 6 aya qədər batareya ömrünə sahibdir. Batareyası bitdikdən sonra alıb dəyişdirə bilirsiniz. Əgər cihazı yaxınlıqda itirmisinizsə, telefondakı səs düyməsinə basırsınız, cihazdan çıxan səs vasitəsilə onu tapırsınız. Cihazı uşaqlarınızın çantasına ata bilərsiniz, avtomobilinizə qoya bilərsiniz və yaxud ev heyvanlarınızın boynuna bağlaya bilərsiniz. İstənilən dəyərli əşyanıza berlok kimi bağlayaraq itdiyi zaman onu rahatlıqla tapa bilərsiniz.